Dəmirçi ailəsindən dünya markasına. Məşhur Honda maşın və velosipedlərinin adı bilirsiz kimin adından gəlir? Soichiro Hondanın. Bəs necə oldu ki, yoxsul bir ailədə doğulan Honda belə bir şirkət qura bildi? Honda Yaponiyada bir əyalət kəndində dəmirçi ailəsində doğulub. Uşaqlıq illərində təmirçi işləməyə başlayıb. 1938-ci ildə həyat yoldaşının zinət əşyalarını belə girov qoymaqla porshen halqaları hazırlayaraq layihəsini Toyota şirkətinə təqdim edir. Ancaq onu isteza ilə qarşılayırlar. Üstəlik ələ salaraq get tezədən məktəb oxu deyillər. Ruhdan düşmüyen Honda 2 il gecə gündüz işləyərək istəyinə nail olur. Toyota şirkəti onun layihəsini qəbul edir. Çox keçmədən II Dünya müharibəsinin başlaması onun işlərini yarımçıq qoyur. Müharibə hazırlığışan Yapon hökuməti zavod tikmək üçün lazım olan betonu Hondoya vermir. Dostlarının da köməyi ilə zavod tikmək üçün beton istehsal edilir. Zavod fəaliyyətə başlayandan sonra ora 2 dəfə bomba atılır. İstehsal binasının çox hissəsi dağılır. Üstəlik ölkədə metal xammalı çatışmırdı. Honda belə çətin və qarışıq vaxtlarda abı şurdusunun atdığı benzin çəlləklərini yığmağa başlayır. Çünki məqsədinə çatmaq üçün xammala ehtiyacı vardı. Zavodu yenidən qurmağa çalışan Hondanın qarşısına bu dəfə şiddətli zəlzələ kəsir. Zavod dağılıb yararsız vəziyyətə düşür. Ölkədə meydana gələn benzin qıtlığı Hondanı hər yerə velosipedlə gedib gəlməyə məcbur edir. Honda velosipedin sürətini artırmaq üçün ona kiçik mühərrik quraşdırır. Beləcə iş həyatında yeni bir ixtiraya yönəlir. Hondanın mühərrikli velosipedi qısa müddətdə hamının diqqətini çəkir. Qonşuları onun mühərrikli velosipedindən istəməyə başlayırlar. Tələbat o qədər artır ki, Honda mühərrik istehsalını çatdıra bilmir. Honda yeni zavod tikməyi planlaşdırırdı. Yaponiyadakı 18000 velosiped dükanına məktub yazaraq ixtirasının ölkəyə səs salacağını bildirir. Onları velosiped zavodu tikmək üçün ələ-ələ verməyə çağırır. Bu velosipedçilərin düz 5000-i onun çağırışına müsbət cavab verərək maddi dəstək olacaqlarını bildirir. Honda dərhal işə başlayır. Velosiped mühərrikini təkmilləşdirir, çəkisini də azaldır. Honda mühərrikli velosipedlərini Avropa və ABŞ-a satmağa başlayır. 70-ci illərdən avtomobil də istehsal edir. Bu gün Honda şirkətinin müəssəslərində 100 min işçi çalışır. Bir vaxtlar onu ələ salan Toyota-nı ixracatda keçib Çünki o bütün çətinliklərə baxmayaraq əzmlə çalışıb məqsədindən dönməyib. Sochi Rohan da uğurlarına görə imperatorluq nişanına da layiq görülüb.